5-ci sinif dərsindən səhifə 195, 11-ci tapşırığa baxırıq. 11-ci tapşırıqda verilib. 5-ci sinif şagirdlərindən ibarət futbol komandasında Anar, Elşad, Sərdar, Kapitan, Cəmil, Fərid, Hüseyin və Mahmud kapitan köməkçisi olmaq üçün öz namizədliklərini irəli sürmüşlər. Bu üçü kapitan və Cəmil, Fərid, Hüseyin və Mahmud. Bunlar isə kapitan köməkçisi olmaq üçün öz namizədliklərini irəli sürmüşlər və baxaq. Namizədlər arasından bir nəfər kapitan və bir nəfər kapitan köməkçisi seçilməlidir. Bu seçimin neçə mümkün variantı var? Anarın kapitan, Mahmudun kapitan köməkçisi seçilmə ehtimalı nə qədərdir? Budaqlama sxemi qurmaqla məsələni həll edin. Bundan əvvəlki tapşırıqlarda, yəni mövzularımızda buna uyğun sxem qurmaqla məsələni həll qeyd etmişəm. Yenə də təkrar olaraq qeyd edim. Əvvəlcə Anar üçün ehtimallar yazsaq. Anar kapitan olsa, bu 4 nəfərdən biri də yəni Cəmil, Fərid, Hüseyin, Mahmud. Onlardan biri də kapitan köməkçisi olacaqdır. İndi isə bunu Elşad üçün yazaq. Və hər dəfə adlarını sadəcə qısa şəkildə yazacağım. Siz dəftərinizdə bütöv şəkildə yazmalısınız. Cəmil, Fərid, Hüseyin, Mahmud. Və Sərdar üçün. Sərdar kapitan olarsa, 4 nəfərdən biri də Cəmil, Fərid, Hüseyin və Mahmud. Bunlardan biri də kapitan köməkçisi olacaqdır. Diqqətlə baxsa, hər birində 4 variant da mümkündür. Deməli, 3 nəfər olduğu üçün, 1, 2, 3, 4, birində 4 variantlardırsa, 3 nəfərdə cəmini tapanda 3 vuraraq 4-də alınacaq 12. Bu cəmi 12 deməli, variant var. Bunlardan Anarın kapitan, Mahmudun kapitan köməkçisi seçilmə ehtimalı. Deməli, Anar 4 variantda, yəni Anarla Cəmil, Anarla Fərid, Anarla Hüseyin, Anarla Mahmud. Demək ki, 12 variantdan 4-ündə Anar seçilə bilər. Bunun kapitan olma ehtimalı olacaq 3-də 1. Hər ikisini 4-də böləndə sürət məxrəci 3-də 1 alınacaqdır. Bu 3-də 1 Anarın kapitan olma ehtimalıdır. Və Mahmudun kapitan köməkçisi olma ehtimalı isə diqqətlə baxsaq, bir dəfə Anarla, bir dəfə Sərdarla, bir dəfə də Elşadla, yəni olma ehtimalı var. Buna görə də 12 variantdan 3-ündə də Mahmud deməli kapitan köməkçisi ola bilər. Buna görə olacaq 12-də 3, sürət məxrəci 4-də bölsək, alınacaq 3-ə bölsək, alınacaq 4-də 1. Yəni Mahmudun kapitan köməkçisi olma ehtimalı isə 4-də 1-ə bərabərdir. Bu şəkildə yazarım. 12-ci tapşırığa baxaq. Samirin ağ, boz və mavi rəngli köynəkləri, qara, ağ, boz rəngli şalvarları var. Anası Samirə geyinmək üçün bir köynək, bir şalvar ayırdı. Köynəyin ağ şalvarı isə boz rəngi olma ehtimalı nə qədərdir? Mümkün hadisələrin sayını necə müəyyən edərsiniz? Əvvəlcə baxaq. Bir tərəfdə qeyd edək köynək. Bir tərəfdə isə şalvar. Bundan əvvəlki tapşırıqların birində buna bənzər bir tapşırıq həll etmişdik. Əvvəlcə qeyd edək 3 rəng köynəkdir. 3 rəng də şalvardır. Ehtimalların sayı isə 3-ü vurarıq 3-ə. Köynəklərin sayı şalvarların sayına vurarıq 9. 9 variantda geyinə bilər. Bunların ağ şalvarı isə boz rəngi olma ehtimalı. Ağ köynəklə qara, ağ, boz rəngi şalvarları geyinə bilər. Yəni, 3 variantda geyinə bilər. 9-dan 3-ünü, yəni bunların hər ikisini 3-ə bölsək, 3-də 1. 3-də 1 ehtimal köynəyin ağ olmasına uyğundur. Ağ köynəyə uyğundur. Ehtimalı buna uyğundur. Boz rəngi olma ehtimalına baxsaq. Boz rənginə uyğun gəlsə,
Boz köynəklə yenə də ağ, qara, boz rəngli şalvarlar geyinə bilər. Eyni zamanda burada da 3 variant olacaq. Cəmi 9 variantdan 3-ünü də boz köynək üçün də qeyd edərsəm, bu zaman 3-də 1. 3-də 1 ehtimal da boz köynəyə görə deməli, seçə bilərik. Mümkün hadisələrin sayını. Mümkün hadisələrin sayını necə müəyyən edərsiniz? Mümkün hadisələrin sayını, köynəklərin sayını, şalvarların sayını vuraram. Yəni bu şəkildə də qeyd edib. Yəni və yaxud da necə deyilə sxem budaqlama sxemi ilə də hesablamaq olar. Yəni hər iki halda da eyni cavab alırıq. 13-cü tapşırığa baxırıq. Bir sinifdəki şagirdlər doğum tarixlərini aylara görə qruplaşdırdılar. Nəticədə nəticələr cədvəldəki kimi oldu. Cədvələ görə tapşırıqları yerinə yetirin. Siz bunu daha aydın başa düşməyiniz üçün səhifə 195-i açırsınız, 13-cü tapşırığa baxırsınız. Burada cədvəl də bir də qeyd etmirəm. A variantında. Şagirdlər doğum tarixlərini və adlarını kağıza yazar torbaya yığdılar. Torbadan bir kağız çıxarırsa, aşağıdakı hallardan hər birinin baş vermə ehtimalını tapın. Ad günü yanvar ayı. Birincidə. Ad günü yanvar mart aylarında olan. Baxaq görə cəmi neçə şagirdlərin sayına baxaq. 2, 4, 12 və 6. Onların cəmini olacaqdır 14. 24. 24 şagird üzərində hesablama aparılıbdır. Yanvar-mart aylarında olan uşaqların yəni buna görə ehtimalını tapsaq, 24-dən ikisi yanvar-mart ayına uyğun olacaqdır. Bunların hər ikisi 2-yə bölünəcək, alınacaq 12-də 1. 12-də 1 yanvar-mart ayında olan uşaqlara görə doğum tarixlərinin çıxma ehtimalı olacaqdır. İkincisində ad günü aprel-iyun aylarında olan. Aprel-iyun aylarında olan uşaqların sayı 4 nəfərdir. Ümumi uşaqların sayı isə 24 nəfərdir. Bu zaman hər ikisi 4-də bölündüyü üçün sürət məxrəci 4-də bölərik alınacaq. Məxrəci də 6, sürətdə 1. Demək ki, 6-da 1 isə aprel-iyun aylarında olan uşaqların doğum tarixlərinin çıxma ehtimalıdır. Üçüncü, iyul-sentyabr. Uşaqların sayı 24 nəfərdir. İyul-sentyabrda isə 12 nəfərdir. Bunların sayını hər ikisi sürət və məxrəci 12-yə bölünür. Bu zaman məxrəci 12-yə bölsək 2, sürəti 12-yə bölsək 1 alınacaq. Demək ki, iyul-sentyabr ayında doğulan uşaqların çıxma ehtimalı, adlarının çıxma ehtimalı isə 2-də 1-ə bərabərdir. Dördüncü, ad günü oktyabr, dekabr aylarında olan. Bu olacaqdır 6 nəfərdir. 24-dən 6-sı olacaqdır. Hər ikisi də 6-ya bölündüyü üçün alınacaq 4-də 1. 4-də 1 isə oktyabr-dekabr aylarında olan uşaqlara görədir. İndi isə B variantında isə bu verilənlərə görə histoqram qurmaq lazımdır. İndi isə histoqramı quraq. Əvvəlcə bu şəkildə qeyd edək. Uşaqların sayına ən azdan deməli, çoxa doğru 2, 4, 6 və 12. Burada şagirdlərin sayı, şagird sayı. Burada isə aylar. Demək, birinci yanvar, mart. Mart. İkinci yanvar, mart deməli, iki nəfərə aiddir bu şəkildə. Aprel, iyun. Aprel, iyuna 4 nəfərə aiddir. Şəkildə olacaqdır. Aprel, iyun. Və 6 iyul, sentyabr 12 nəfər. Burada iyul, sentyabr. Və oktyabr, dekabr. Burada isə oktyabr, dekabr ayına uyğun gələcəkdir 6 nəfər. Bu şəkildə histoqram qurulur. Adını isə şagirdlərin doğum tarixi kimi yazmaq lazımdır. Doğum tarixinin şagirdlərin doğum tarixinin sayı və
və yaxud da qayıqların doğum tarixi Instagram üzərində bu şəkildə qurulmalıdır. 14-cü tapşırığa baxırıq. 14-cü tapşırıqda baxaq. Siz 20 qəpikliyi bir dəfə atsanız, onun şəkil və ya xəritə üzünə düşmə ehtimalı təxminən eynidir. 2 də 1-ə bərabərdir. Samir və Anar 20 qəpikliyi atarkən xəritə və yaxud da şəkil üzünün düşməsi hadisəsini təcrübədə yoxlamışlar və nəticələr cədvəldəki kimi olmuşdur. Bunun üçün siz səhifə 195-dəki 14-cü tapşırıq üzərində verilmiş cədvələ baxmalısınız. İkinci, bu təcrübəni siz də aparın. Aldığınız nəticələrə görə cədvəl qurun və təcrübələrin sayılı ehtimal arasındakı əlaqəni araşdırın. Bunun üçün siz on beşinci tapşırığa baxırıq. Səba, Arif, Gülər şeir müsabiqəsində finala çıxdılar. Baxaq, Səba, Arif və Gülər. Birinci iki yeri tutan şagirdin hər ikisi müsabiqənin qalibi mükafatını alır. Aralarında fərq qoyulmadan. Müsabiqənin nəticələri neçə müxtəlif variantda ola bilər. Gülərin müsabiqədə qalib olma ehtimalı nə qədərdir? Deməli, əvvəlcə yaza bilərik Səba, Arif, Gülər. Sonra yaza bilərik Səba, Gülər, Arif. Sonra sizə göstərişdə verilibdir. Bizə sadəcə siyahını tutun yazılıbsa, bizə mümkün variantların hər birini yazmalıyıq. Bu zaman bundan başqa yaza bilərik Arif, Səba, Gülər. Arif, Gülər, Səba. Sonra Gülər, Arif, Səba, Gülər, Səba, Arif. Bu şəkildə yazsa hər biri üçün mümkün variantların sayını yazmış olarıq. Burada görək ki, cəmi 6 deməli, olma ehtimalı, yəni 6 müxtəlif variantda yaza bilərik. Gülərin müsabiqənin qalibi olma ehtimalı nə qədərdir? Deməli, Gülərin birinci və ikinci yeri tutanlar qalib sayıldığı üçün Gülərin hansı hallarda biri və yaxud da ikinci olacaqlarını hesablayaq. Burada ikinci yer olsa da qalib sayılır. Bir, burada yenə də qalib sayılır. Burada da hər ikisində birinci yeri olacaqdır. Burada da qalib sayılır. Gülərin bu 6 variantda 4-də qalib olma ehtimalı var. Yəni, 3-də 2-si, yəni hər ikisini 2-yə bölsə, 3-də 2, deməli, ehtimalı 3-də 2-yə bərabərdir. 16-cı tapşırıqda baş vermə ehtimalı 10-da 3 olan bir hadisə fikirləşin. Torbaya atılan zərlərdən, belə bir yaza bilərik ki, torbaya atılan 10 zərdən 3-ü, yəni 10 şardan və yaxud da 10 şardan 3-ü sarı rənglidir. Sarı rəngin çıxma ehtimalını yazın. Sarı rəngin çıxma ehtimalı. Bu zaman cəmi 10 dənə şardan 3-ü sarıdırsa 10-da 3 yazar. Bu da olacaqdır hadisənin baş vermə ehtimalı. Yəni bu şəkildə sarı rəngli şarın çıxma ehtimalı 10-da 3 ola bilər.